Salam əzizlərim. Deməli, neştərçədə qoxu çökəkliyi və atriopol boşluq nədir deyə soruşursunuz. Öncə qısaca baxaq görək neştərçə hansı canlıdır, hara daxildir. Neştərçə xordallar tipinin, kəlləsizlər yarım tipinin, başı xordallılar sinifinə aid olan bir nümayəndədir. Baxın, bunun başı yoxdur. Yəni gözü yoxdur. Ağzı var, ağız qıfı var və bunun ətrafında da 10-20 cüt lamisə çıxıntısı var. Gəlirik, xordası var, sinir borusu var. Xordanın da alt hissəsində həzm kanalı uzanır. Ağzı var, udulağı var, mədəsi yoxdur, bağırsağı var, anal dəliyi var. Udulaq həzm kanalının ən geniş hissəsidir. Nəyə görə? Çünki 100 cütə yaxın qəlsəmə yarığı olur. Harda? Udulağın içində, yəni yan divarında. Aha, deməli qəlsəmə ilə tənəffüs edir. Baxın indi neştərçənin quyruq üzgəci var, quyruq altı üzgəci var, bel üzgəci var. Cərrahların neştərinə oxşuyur deyə Kabalevski neştərçəni xordallara daxil edib. Pallas neştərçəni mollusklara daxil edib. Cərrahların da deyirik neştərinə o əməliyyat edən bıçaq neştərə oxşadığına görə neştərçə adı verilib. Xüsusi bir əhəmiyyəti yoxdur. Asiya ölkələrində qida kimi istifadə olunur, amma belə xüsusi laborator əhəmiyyəti var. Bir əhəmiyyəti yoxdur. Sahildə qumun içərisinə, yarım su belə mühitində yaşayır. Baş hissəsini çıxardır sudan üzə. İndi baxaq görək qoxu çökəkliyi nədir? Bax, bir dənə bu qoxu çökəkliyinə gələnə kimi baxaq atriopol dəliyi deyək. Deməli, dediniz ki, müəllimə, bu dərisi buğumludur, dərinin üst qatı tək qatlıdır, daxili əsl dəridir, üstündə tək qatlı epidermis var. Deyirsiniz ki, dəri buğumludur, dərinin üzərindəki büküşlər qəlsəmənin ətrafında bir boşluq əmələ gətirir. O boşluq atriopol boşluğu adlanır. O boşluq atrial dəliklə xariclə əlaqələnir. Bax, atrial dəlik anal dəlikdən öndə yerləşir. Atriopol dəlikdə anal dəlikdən öndə yerləşir. Orada cinsiyyət vəzlərinin axarı açılır. Yəni 25 cüt cinsiyyət vəzləri var neştərçədə. Mayalanma xaricidir neştərçədə. Neştərçənin sürfəsi kirpiklidir. Metamorfoz keçirir. 2-3 yaşında cinsi yetişkənliyə çatır və ömründə bir dəfə nəsil verir bu neştərçə. Bildiniz əzizlərim. Sonra nə deyək? Neştərçə ki sürfə mərhələsində olur, onun sinir borusunun bu ön ucu açıq olur. Sonra yetkin halda qapanır. Qoxu çökəkliyi yaranır burada. Həmin qoxu çökəkliyi sayəsində suyun kimyəvi tərkibini müəyyən edir. Dərinin üzərinə də səpələnmiş xüsusi hüceyrələr sayəsində işığı qaranlıqdan ayıra bilir. Bu belə oldu bunun hiss orqanları. İfrazatı soxulcanın ifrazatına bənzəyir. Metanefridlərdən ibarətdir. Ürəyi yoxdur. Bel qan damarı, qarın qan damarı var. Bədənində iki növ qan dövr edir. Yəni qarışıq qan deyil də. Arterial və venoz qan dövr edir. Damarlarda qanın dövr istiqaməti saat əqrəb istiqamətinədir. Yəni yuxarıda olan damar bel qan damarıdır, aşağıda olan damar qarın qan damarıdır. Yəni saat əqrəb istiqaməti quyruq tərəfdən gəlir, bax bu formada dövr etmiş olur. Sonra nə deyək? Neştərçidən qoy görüm yadımda nə qaldı? Həzm sistemində dedik mədəsi yoxdur, ifrazatı dedik, siniri dedik, qan damarı, tənəffüsü dedik, qəlsəmədir. Qan damarlarını dedik, atriopol boşluğu dedik, qoxu çökəkliyini dedik, çoxalmasını dedik, cüt üzgəci yoxdur bunu dedik, tək üzgəci var. Yenə deyirik, cüt üzgəclər balıqlarda yaranıb. Belə. Düşünürəm ki, qısaca dedik də, indi bu qoxu çökəkliyi nə demək olduğunu bildiniz də. Sürfə mərhələsində ön tərəf açıq olur, sonra qapanır yetkin halda bir çökəklik yaranır. Atriopol boşluq, atriopol dəliyin də nə demək olduğunu bildiniz. Atriopol dəlik ayrıdır, anal dəlik ayrıdır. Deməli, atriopol dəliklə cinsi vəzlərdə olan o cinsiyyət hüceyrələri xaricə atılır, mayalanma da suda gedir. Belə. Qoy görək bir şey yadımızdan çıxmadı. Düşünürəm ki, yox, vacib nüansları demiş olduq. Hələlik özünüzə yaxşı baxın.